Salam dəyərli izləyicilər. 9-cu siniflərə düşə biləcək suallarla davam edirik. 4-cü video dərslikdir. Deməli, 38-ci sualdan davam edirik. 38. Nə deyilir? Keçək misallara. Y bərabərdir kx üstəgəl b funksiyasının qrafiki verilibdir. Kx üstəgəl b funksiyasının qrafiki verilmişdir. K vur b hasilini tapın. Deməli, qrafikdən baxsaq görərik ki, hansı nöqtələrdən keçir? X-ə 0 verəndə y-imiz nə olur? 2 olur. Yəni bu B nöqtəsidir. Biz burada yazsaq məsələn X-ə 0 versək məsələn 0 vurulsun K olmur. K-nı 0-a vuran 0 olur. Y-imiz yəni y kəsən nöqtə B nöqtəsidir. Bu yəni B-imiz oldu neçə? 2 oldu. Buradan bildik. İndi X-ə 6 verəndə isə görürük ki X-ə 6 verəndə Y-imiz 0-dır. Yəni Y-imiz 0 götürürük. Yazaq görək. Y-ə 6 yazsaq üstürdə bərabərdir. X-imi daha doğrusu X-ə 6 versək. Deməli, biz bura nə yazmalıyıq? Y-ə 0 veririk. Yəni X-ə 6 verəndə alınır. 6K üstə gəlinə. İndi biz tapmışıq da 2-dir. Buradan sola keçirsək, mənfi 6K bərabərdir 2 olurmu? Buradan K-nı tapsaq, 2 bölsün mənfi 6. O da eləyir, yəni 2 böl mənfi 6. Yəni mənfi 6 ilə 2 ixtisar gedir bizdə. 3'də 1 qalır. Yəni mənfi 3'də 1 olur. K vur B hasilini də tapsaq buradan. Hasilini də tapsaq. K'mız bizdə mənfi 3'də 1'dir. Vurulsun B'miz də 2'dir. O da bərabər eləyir bizə neçə? Mənfi 3'də 2. Deməli, cavabımız olacaq D variantı. Keçək 39-cu suala. Funksiyalara aid suallardır. Funksiyalardan bir dənə sual düşəcək mütləq şəkildə. Bir dənə, iki dənə də düşə bilər. Biri məsələn xətti funksiyaya aid, bir də ki kvadratik funksiyaya aid düşə bilər. Yəni düşmə ehtimalı var. 39-cu suala keçək. Y bərabərdir x kvadratı üstəgəl bx üstəgəl 6. Funksiyası verilmişdir. 2, 18 nöqtəsindən keçir. 2 və 18 nöqtəsindən keçir. Tamam. Parabolanın təpə nöqtəsinin koordinatlarını tapın. Yəni x0-la y0-ı tapmalıyıq. Təpə nöqtəsini tapmaq üçün düsturlarımız da var. x0 bərabərdir necə idi uşaqlar? Mənfi b bölü a şəklində də tapılırdı. Mənfi b bölü 2a daha doğrusu. Y0-da necə tapırdıq? D'miz, mənfi D'miz bölsün, yəni diskriminant böl 4a şəklində də tapırdıq. Biz birinci neyniyək? 2, 18 şərtini ödədiyinə görə 2 nöqtəsi, yəni bu kvadrat tənlikdə, kvadratik funksiyada yerinə qoysaq, yəni x-in yerinə 2 qoyanda y-in yerinə 18 alınır. Y-imiz 18-dir bərabər, yəni x-i 2 qoyanda alınır. 2 kvadratı şərti ödəyir. Üstə gəl 2 vur b, yəni 2b, üstə gəl 6. Buradan biz b-ni tapa bilərik. B-ni tapsaq 18, 2-nin kvadratı bizdə sola keçsə, yəni çıxılsın 4, 6 da sola keçilsin, çıxılsın 6 bərabər 2b olur. Yəni 2b-miz olur bizdə bərabərdir. 18-dən də 10 çıxırıq. Yəni 8 eləyir. B-miz də necə olur? 2 olur. Daha doğrusu 4 olur. 8-i 2 bölündə 4 olur. Yəni kvadrat tənliyimiz hansı hala düşür? Rahat bir qaydası da var. Bu düsturlarla tapa bilərsiniz. Tam kvadrat ayırmaqla da biz bunu tapa bilərik. Deməli necə? Yəni kvadrat tənliyimiz hansı hala düşdü? Y-imiz bərabərdir. X kvadratı. B-miz nə oldu? Üstə gəl 4x, üstə gəlinə 6. Və bərabərdir tam kvadrat şəklində yazsaq bunu, bərabərdir x kvadratı üstə gəl. Yəni 2 vurulsun, 2 vurulsun, x şəklində yazsaq üstə gəl tam kvadrat olması üçün nə olmalıdır? Birinci var x var, ikinci nə olmalıdır? Yəni 2 misli, 2'nin kvadratı olmalıdır. Üstə gəl nə olmalıdır? Yəni burada da var da 6 olduğuna görə 6'nın yəni 2 kvadratı 4, 4'ün üstünə neçə gəlsək 6 eləyir? 2 eləyir. Yəni gəlsək 6 eləyir. Yəni və bərabər olsun. Bərabərdir tam kvadrat olması üçün bu ifadəmiz nə olur? Yəni x üstə gəl nəyin? 2'nin mötərizə kvadratı üstə gəl 2. Belə olanda təpə nöqtəsi necə olurdu? Yəni x-ə mənfi 2 verəndə y-imiz nə olur? 2 olur. Yəni x-ə biz mənfi 2 versək, y-imiz nə olur? 2 şərtini ödəyir. Yəni bizdə bu təpə nöqtəsidir. Baxın. Burası 0 olmalıdır da ümumi olaraq təpə nöqtəsi tapanda. X üstə gəl 2 oradan alınır nə? 0 götürsək, yəni x0'ımızı alırıq nə? Mənfi 2 alarıq.
Oradan da mənfi 2 qoyanda, yəni 2 olur y2'miz. Yəni təpə nöqtəmiz birbaşa belə götürək də, mənfi 2, 2 nöqtəsi. Bunu bilməsəz, məsələn, çevrilməmiş kvadrat tənlik olsa, məsələn, x-in kvadratının qabağında 4 ya da 5 hər hansı bir başqa bir əmsal olsa, çətin olsa sizin üçün, tam kvadrata ayırmaq çətin olsa, bu düsturlardan, yəni x0 bərabərdir mənfi b bölü 2a, y0 bərabərdir mənfi d bölsün 4a düsturundan istifadə edə bilərsiniz. Yəni mənfi 2, cavabımız oldu 2. Keçək biz 40-cı suala. Keçək 40-cı sual. Deməli, 40-cı sual. Paralel köçürmə zamanı A 2 mənfi 5 nöqtəsi deyir, B 0,6 nöqtəsində keçir. Bu köçürmə zamanı A ştrix mənfi 3, 4 nöqtəsi hansı nöqtəyə keçər? Fikir versək görərik ki, 2 mənfi 5 nöqtəsi paralel köçürmədə nə qədər yerini dəyişib x? Baxaq görək. Yəni keçdi hara? B 0,6 nöqtəsinə. Nə gördük burada? Baxın, 2 nə oldu bizdə? X-imiz nə oldu? 2 vahid azaldı. Yəni A ştrix götürürəm mənfi 3, 4 nöqtəsi. Buna uyğun olaraq nə yazırıq? X-imiz nə oldu? 2-dən 0-a indi. Onda nə oldu? Yəni 2 vahid azaldı. X-imiz nə götürürük biz? Yəni daha doğrusu x1 götürürəm. Bərabərdir. Mənfi 3-dən nə çıxırıq? 2 çıxırıq. Yəni 2 vahid azaldığına görə. Bu bərabərdir nə oldu? Mənfi 5 oldu. Bunu bildik. Y-ə baxaq görək. Y2'miz. Baxın, Y2'miz nə oldu? Mənfi 5-dən 6-ya keçdi. Bu nə deməkdir? Üstünə 11 gəldi yəni. 6-dan mənfi 5 çıxanda 11. 11 vahid artıb. 4 də nə olacaq? Burada y1'imiz də nə olacaq? 4'ümüz də artacaq neçə? 11 vahid artacaq. Yəni olacaq bizdə 15. Yəni hansı nöqtəyə keçər? Mənfi 5 x-imiz oldu. Y2'miz də 15 nöqtəsinə. Yəni mənfi 5, 15 nöqtəsi cavab olacaq Y variantı. Keçək o biri 41-ci suala. Birinci suala. Deməli, çevrəyə aid bir məsələ var. Maraqlı məsələyə oxşayır. 41-ci sual. Birinci biz şəklimizi çəkək. Daha rahat olsun bizim üçün şəkil çəkək. Belə bir şəklimiz var. Bu xətləri də çəksək. Deməli belə. O mərkəzdir burası. O mərkəzdir. Kəsişmə nöqtəsi. Götürsək, yəni biraz belə. Yəni O'muz nədir burada? Mərkəz nöqtəsidir. B, sonra C, A, bir də ki D. Burası 9'dur. Burası 3'tür. Belə. Şəkildə B, D və AC vətənləri O nöqtəsində kəsişir. O nöqtəsində kəsişir. O mərkəzdirmi burada? Deyilməyib bizə. Bunu deməlilər əslində. Baxaq görək ki, onu bilmirik. Hələ ki mərkəzdir, yoxsa deyil. Burada vətənlər deyir, O nöqtəsində kəsişir. Tamam, bunu bildik. B, O'muz 3'dür. O, A'mız 9'dur. P, B nədir? BOC'miz 8'dir. Yəni perimetr 8'dir. Tamam. Yəni götürək bunu P, 3 bucaq BOC neçədir? 8 santimetrdir. Burası 8'dir. Yəni BOC'nin perimetri 8'dir. Tamam. Perimetri tap deyir bizə 3 bucaq nəyi? AOD'ni tapın deyir. Qəşəng maraqlı sual oxşuyur. İndi burada belə bir şey var. Böyle bir şeyimiz var. Bu birbaşa biz buradan böyle bir şey çıxır da uşaqlar. Nə çıxacaq? Yəni o burada mərkəzi deyil. Buradan biz nə görürük? Burası alfa bucağı olsa, burası da alfa bucağı olar mı? Tərəflər də görürük ki 3 ilə 9'dur da. Yəni 9 bizdə nədir? 3'dən 3 dəfə böyük olduğuna görə digər tərəflər də nə olacaq? O biri tərəflərdən elə ki 3 dəfə böyük olacaq. Yəni K'mız oxşarlıq əmsalı. Yəni oxşar üçbucaqlar hansı oxşardır bunlar? Hansı üçbucaqlar oxşardır? Oxşarlığı biz hardan bilirik? Baxın, eyni gövsə söykəndiyinə görə bucaq A ilə bucaq B nə olur? Bərabər olur. Yəni bura bettadırsa, burada betta olacaq. Gördük mü? Buradan onda alfa bettadırsa, burada gammadırsa, o birisi də gamma olacaq. Yəni uyğun 3 dənə, yəni uyğun üçbucaqların, oxşar üçbucaqların nə olur? Yəni 3 dənə üçbucağı, digər 3 dənə bucağı, daha doğrusu o biri üçbucaqla nədir? Bərabər olanda bu üçbucaqlar nədir? Tərəflər yəni bərabər olsaydı bərabər olardı, bərabər üçbucaqlar. Amma bərabər deyil də bizdə oxşar üçbucaqlardır. Yəni oxşarlıq əmsalını biz tapsaq,
3'ün 9'a nisbətidir, ya da 9'un 3'ə nisbəti nədir? 3'də 1 oxşarlıq əmsalı olsa, perimetrlərdə nə olmalıdır? Həmin qaydada, yəni 3 dəfə böyük olmalıdır. Onda perimetr, üçbucaq AOD-nin perimetrdə nə olacaq? Yəni bu 8 verilibsə, bundan 3 dəfə böyük olacaq. Yəni 3 vur 8. Eləyər neçə? 24 santimetr olar bizdə. Yəni B variantı olacaq cavab. Keçək biz 42-ci suala. Funksiyaya aid sualdır 42-ci sual. Bu da təpə nöqtəsinin koordinatlarını tapın. Baxın, bayaqki qaydada. Bayaq biz kvadrat tənliyi yazdıq. Kvadrat funksiyanı daha doğrusu tam kvadrata ayırdıq. Paraboz təpə nöqtəsində iş tapırdıq. Yəni burası 0 olmalıdır. Yəni x üstə gəl 3'ümüz nə olmalıdır? 0 olmalıdır və təpə nöqtəsinin apsisini tapırıq. X0'ı tapırıq mənfi 3. Yəni bu 0 olanda y2 sıfırımız da nə olur? 2'yə bərabər olur oradan. Yəni mənfi 3 2 nöqtəsi nə olacaq? Bunun təpə nöqtəsi olacaq. Yəni birbaşa biz bunu tapa bilərik B variantı. Keçək 43-cü suala. Oxşar üçbucaqlara aid sualdır. Daha doğrusu oxşar fiqurlara aid sual. 43'ə baxaq. İki oxşar fiqurun xətti ölçülərinin nisbəti 1/2-dir, sahə nisbəti tapındır. Baxın, bu oxşarlıq əmsalından bilirik. Biraz oxşarlıq əmsalını təkrarlayaq. Oxşarlıq əmsalında A-nın A1-ə nisbəti, baxın, B-nin B1-ə nisbəti, C-nin tərəflərin nisbəti, perimetrlərin nisbəti, oxşar üçbucaqlar üçün isə medianların nisbəti, tən bölənlərin nisbəti, sonra bizdə var nələr? Ümumi fiqurlar üçün hündürlüklərin nisbəti, başqa nə qaldı? Başqa, daxili və xarici çəkilmiş çevrənin radiuslarının nisbəti, yəni daxilə çəkilmişlərin nisbəti bərabərdir. Sonra götürək biz nə? Nə götürək? Xarici çəkilmiş çevrənin radiuslarının nisbəti. Bunlar hamısı K-yə bərabərdirsə, sahələrin nisbəti olur bizdə K-nın kvadratı. Yəni bu oxşarlıq əmsalında düsturdur. Yəni sırf ən çox düşən suallardan biridir. Burada nə deyilir? K-mız yəni xətti ölçülərin nisbəti deyir 1/2-dir. Sahələrin nisbəti nə olacaq? K-nın kvadratı olacaq. Yəni 1'in kvadratı 1, 2'nin də kvadratı 4. Yəni 1'in 4'ə nisbəti olacaq. Sahələrin nisbəti nədir? 1/4 olar yəni cavabımız. 1/4. Beləmi? Keçək biz 44-cü suala. 44-cü sual. Y bərabərdir Kx üstə gəl B düz xəttidir. Y bərabərdir 2x üstə gəl 5. Düz xəttinə paralel olub 4-5 nöqtə. Paralel olursa K'larımız nə olurdu? K1 bərabər K2 şərti ödənməlidir. Baxın, paralellik şərti. Düz xəttlər paralel olanda K'larımız bərabər olmalı. Onda burada düz xətti deyir də. Yəni K'mız onda nədir? X'in qabağındakı 2'yə bərabər olmalıdır. Yəni bu düstura görə uyğunlaşdırsaq, paralel olduğunu bilsək. 4-9 nöqtəsindən keçirsə K üstə gəl B cəmini tapın. K'nı tapmışıq, biz B'ni də tapaq. Hansı nöqtədən keçir bu? 4-9 nöqtəsindən keçdiyinə görə nə edirik? Yerinə qoyub yazaq. Y-in yerinə 9 yazırıq. K-nın yerinə öz qiyməti 2 yazırıq. X-in yerinə də öz qiymətini 4 yazırıq və üstə gəl B-ni də tapaq. Buradan da B-miz nə olur? 9 çıxılsın 8 bərabərdir B-miz olur da. Yəni B-miz neçə olur? 1 olur. Buradan K-mızı da bilirik. K üstə gəl B-miz də nə olacaq? K-mız 2'dir. B-miz neçədir? 1'dir. O da eləyir neçə? 3 olacaq. Yəni cəm olar bizdə neçə? 3. Cavabımız olacaq 3. Keçək 45-ci suala. Keçək biz 45-ci suala görək. Aşağıdadır 45-ci sual. Deməli, üçbucaqlara aid sual. 45-ci sualımız. ABC üçbucağında qəşəng maraqlı sual oxşuyur bu. Maraqlı sual dedikdə, yəni rahat, sadə sualdır. Elə üzərində baxa bilərik. ABC üçbucağında MN nədir? AC-yə paraleldir. AC-miz yox. Bu oxşarlıqdan istifadə edəcəyik. Biz bunu ən yaxşısı çəkək. Lap sadə sualda deyil, yəni orta sualdır. Oxşarlıqdan istifadə edəcəyik. Görürsünüz, oxşarlığa aid suallar var, yəni maraqlı suallarımız var. B, A, C, M, N. Burası 4, burası 3, burası 2, 16. AC'miz 16, M'in 4'tür, B'in 3'tür deyirsə, NC parçasının onu tapın.
Biz fikir versək hansı üçbucaqlar? Paralellik varsa biz nə edirik? Bura alfadırsa, burada alfa olacaq. Bura betadırsa, buradakı nədir? Betadır. Və iki bucaq və onlar arasındakı tərəfi görə. Yəni B bucaq, tərəf, bucaq münasibətinə görə nədir? Üçbucaqlarımız oxşardır. Yəni üçbucaq MBN ilə oxşardır. Oxşarlıq işarəsi, yəni tillə işarəsi deyirlər buna, tillə. Üçbucaq nə ilə? Böyük üçbucaq, yəni ABC ilə. İndi burada hansı uyğun tərəflər, yəni uyğun tərəflərin nisbəti bərabər olmalıdır? Yəni MN-in əlbəttə ki AC-nin nisbəti nəyə bərabərdir? BN-in də nəyin nisbəti olacaq? Uyğun. Buranda qamma götürsək, yəni beta qammaya biçik tərəf olan hansıdır? BC-imizdir. Yəni bunu yazsaq biz 4-ün 16-ya nisbəti nəyə bərabər olmalıdır? 3-ün nəyin nisbətinə? Ümumi BC-yin nisbətinə. Burada görürük ki 4 dəfə böyük olduğuna görə BC-imiz nə olacaq? Elə 12 olacaq da, yəni 4 vur 3, 12 santimetr. Bizdən nəyi soruşur? NC parçası onu soruşur. NC'miz nə olacaq? Ümumi BC-dən, yəni BC-miz ümumi nədir burası? 12-də 12-dən 3 çıxsa, 12-dən 3 çıxanda neçə eləyir? Burası 9 olacaq. Yəni NC-miz nə olacaq? Bizdə 9 santimetr olar. Yəni cavabımız. Keçək biz 46-cı suala. 46-cı sualda nə deyilir? 46. A. -2 -4 nöqtəsinin koordinat başlanğıc nəzərən simmetrik nöqtəsinin koordinatlarını tapın. Baxın, biz bu düsturları yadımızda saxlamasaq da nə götürə bilərik? Məsələn, x, y koordinat sistemi seçirik. Koordinat başlanğıc nəzərən nəyi soruşur bizdən? Yəni simmetriyasını soruşur. 0, 0, 0 nəzərən simmetriyası. Biz o düsturları məsələn bilməsək də, yəni dəyişmə olur. Məsələn, x-ə nəzərən olacaq idi bizdə. O x oxuna nəzərən necə olacaq idi bunun? X olduğu kimi qalırdı, y2 əksinə dəyişirdi. Amma 0, 0-a nəzərən biraz yadımızdan çıxsa, məsələn də yadımızdan çıxsa, -2, 4 nöqtəsini qeyd edirik burada. Nasıl olsun? -2, 4 nöqtəsi. Oldu mu? İndi bizdən soruşur nəyi? Nəyi soruşur bizdən? Koordinat başlanğıc nəzərən. Yəni, bura nəzərən simmetriyası hara olacaq? Məsələn, burası olacaq da, yəni. Koordinat başlanğıc nəzərən simmetriyası. Görürsünüz, yəni burası. X-imiz də həmçinin, Y-imiz də dəyişir. Yəni, necə? Baxın. Yəni, olaraq, yəni, Y-dən məsafə, baxın, olduğu kimi ilə -4 olur. Baxın. Burası amma 2. Yəni, hər ikisi nə olur? Bizdə dəyişir. -y tərəf dəyişir. Koordinat başlanğıc nəzərən 0-0-a nəzərən simmetriyası. Koordinat başlanğıcına nəzərən dedikdə birinci y-ə nəzərən olur. Baxın, bax koordinat 0-0 koordinat sisteminə nəzərən simmetriyası dedikdə birinci o y oxuna nəzərən baxırıq. O y oxuna nəzərən burada olmayacaq nöqtə. Sonra da tezdən, daha doğrusu o ikisinə nəzərən baxırıq. Yəni fərqi yoxdur. O y-ə nəzərən baxıb sonra keçə bilərik o ikisinə nəzərən ya da o ikisə baxıb keçə bilərik o y-ə nəzərən. Yəni bu o x oxuna nəzərən baxdıqmı? Gördük mü? Burada alındı mı? Sonra gəlirik, ardıcıl olaraq o y-ə nəzərən baxmalıyıq. Y-ə nəzərən də bu tərəfə keçməlidir. Yəni elə oradan alınır nə? Bizdə simmetrik koordinatlarını tap deyir. Yəni 2 ilə necə? -4 olar. Belə qeyd edə bilərik biz bunu. Keçək 47-ci suala. Keçək görək 47-ci sualımız nədir? AB parçası üzərində M nöqtəsi qeyd olunmuşdur. Götürək AB parçasını bir dənə parça götürək biz. Deməli, bu koordinat sistemində verilir deyəsən. Qeyd edilir koordinat sistemində. Məncə koordinat sistemində daha rahat olacaq bizim üçün. AB parçası üzərində A-mız -3, 6 götürək. Buradan -3 burada olsun. 6 da tutaq ki, burada tutaq. Sizdən nə soruşur? AB parçası soruşur da. Burası nədir? A nöqtəsidir. Tamam, götürdük A nöqtəsi. M də bizdə 2, 8-dir. B nöqtəsinin koordinatları. Baxın, M 2, 8-dir. Hara getirək? 2, 8 burada olacaq da. Yuxarıda biraz buranı silirəm. Bu hissəni silirəm. Baxın, buranı biraz uzadaq biz belə. Neyse, belə bir şey olsun. Belə yox. Belə. Aşağı keçirək.
Yani görürsünüz böyle bir şey olacak. Y2'miz olacak. Yani 8 de burası olacak. 2 8 noktası. 2 de burada olsun. Yani bu nokta. Burası nedir bizde? M noktasıdır. Ve AB parçası soruşur. AM ile MB bərabərdir deyilir. Yani belə bir şey götürək də parça olarak biraz bu aşağıdan çəkməliydik. Yəni nəsə. Yəni belə bir şeydir də uşaqlar. Baxın. Bu belə gedir hardasa. Burada da elə bir ki B parçası var. Yəni B noktası var burada da. Görürsünüz yəni lap uzaqda. Lap uzaqda yəni belə götürə bilərik biz. Yəni B noktası buradadır. M də AM ilə MB məsafəsi eyni olduğuna görə M bizdə orta nöqtədir. Yani B noktasının koordinatlarını tapın dedikdə, yəni x, y götürürük. B'ni x, y götürək biz. Buradan ne alırıq? Orta noktası koordinatları dedikdə. Uyğun yəni m'in bizdə koordinatları 2 nəyə bərabər olmalıdır? X'i. Yəni A'nın koordinatları yox idi. Hansılar idi A'nın koordinatları? -3 ilə 6. Elə deyil. Yəni -3 ilə həmin B'nin koordinatı x'i topladıqda -3 üstə gəl x böl 2 orta nöqtədə bizdə ədədi ortasını tapırdı. Yani belə 2 8 götürsək buranda. Bildik yani ortasındaki ədədə ortaya görə baxırıq. Buradan x'imiz nə alınır? 4 üstə gəl 3 alınır. 2'ni 2'ye vurur 4. O da 3 sola keçəndə 3 bərabər x'imiz nə alınır? Yani 7 alınır da burada. Absisi ne oldu? B nöqtəsi koordinatı 7 oldu. Birbaşa cavab burada 7 olan bir dənə A variantıdır. Bu çıxacaq. Elə Y2 də tapaq. Yəni 10. Buradan Y2'miz de ne olacak? Yani Y2'miz yoxdadır. Orta nöqtənin yani M'in 8'in Y2'miz ne olacak? 6 üstə gəl Y2 bölü neçə? 2. Buradan da 2'ni 8'e vurup 6 çıxanda Y2'miz olur bizdə neçə? 10 olacaq yəni cavabımız. A variantı olar. Keçək biz 48-ci suala. Keçək 48-ci suala. Deməli. Düz xəttin bucaq əmsalını tap deyir. Bucaq əmsalı tapmaq üçün Y solda saxlayırıq. Digərlərini sağa keçirik. -3x üstə gəl 7 olacaqsa ki, sağa keçəndə Y2 tapırıq. Yəni hər tərəfi 4'e bölürük. -3 bölsün 4x üstə gəlinə 7 bölsün 4. Yəni bucaq əmsalımız nədir burada? X'in qabağındakı əmsal yəni -4'də 3 olar cavabımız. D variantı olar. Keçək 49-cu suala. 49-cu suala keçirik. Və nöqtələr arasındakı məsafəni tap deyir. İki nöqtə arasındakı müstəvidə iki nöqtə arasındakı məsafəni tapan nə edirik? AB yəni AB məsafəsini tapanda modulda nə edirdik biz? Kökdə yazırdıq. Uyğun 2-dən -6'nı çıxırıq. 2 çıxılsın, yəni x-lərdən çıxırıq. Pifaqor teoreminə görə bunun ispatı da var. Üstə gəl, yəni kök altındadır elə. Uyğun y-lərdən çıxırıq. 3'dən 9 çıxırıq və onun kvadratı. Yəni kökün altında ifadə bərabərdir. Kökdə 2 üstə gəl 6 deməkdir. 8 kvadrat üstə gəl, bu da -6 nə? Kvadratı. O da eləyir neçə? 64 üstə gəl 36 eləyir. O da bərabər kökdə 100 alınır. Oradan da nə çıxır? 10 çıxacaq. Yəni məsafə olacaq bizdə neçə? 10 olar cavabımız. Keçək 50-ci suala. Koordinatlar metoduna aid suallardır bunlar. Yəni o mövzuya aid vektorlar koordinatlar metodu. Keçək 50-ci sualımız. Yəni çevrə tənliyidir. Deyir çevrəsinin mərkəzi koordinatlarını tapın. Baxın çevrə tənliyi necə idi? X çıxılsın x0'ın kvadratı üstə gəlinə birinci çevrə tənliyi yazaq. Y çıxılsın y0'ın kvadratı bərabərdir r kvadratı idi. Deməli burada da x kvadratı çıxılsın 2x'i yazaq. Yəni yazaq, yəni üstə gəl 1 tam kvadratı olsun bizdə. Üstə gəl sonra y kvadratı üstə gəl 6y tam kvadrat olmaq üçün üstə gəl nə olmalıdır? Bunu elə bir 2 vur 3 şəklində yazsaq 9 olmalıdır burada. Yəni belə. Çıxılsın nə yazıram? 10 var. Burada üstə gəl nə yazmalıyam? Daha doğrusu yenə çıx nə yazmalıyam? 1 ilə 9 əlavə etdik axı. Yəni bunu çıxmalıyıq tezdən 10'u. Bərabər 0. Buradan birinci, yəni bu hissəmiz nə olacaq? X çıxılsın 1'in kvadratı üstə gəlinə. Burada y üstə gəlinəyin kvadratı 3'ün kvadratı. Y üstə gəl 3'ün kvadratı. Sonra deməli. Bu da çıxılsın 20. Onu da sağa keçirsək kökdə 20'nin kvadratı yazırıq da yəni. Yerimiz də elə radiusu kökdə 20. Koordinatları tap deyir bizə.
X sıfırımız olur bizden neçə? 1. Y sıfırımız da nə olur? Mənfi 3 olur da buradan. Yəni kvadrat. 1 ilə neçə? Mənfi 3. C variantı olar cavabımız. Keçək 51-ci suala. Keçək biz 51-ci suala. Yeni çevrənin absis oxu ilə kəsişmə nöqtələri arasındakı məsafəni tapın. Çevrənin absis oxu ilə kəsişmə nöqtələri arasındakı məsafəni tapın. Keçək maraqlı suala oxuyur. Baxın. İkinci götürək x kvadratı çıx 10x yazaq. Sonra üstə gəl nə olmalıdır? Bunu biz yazsaq, yəni 2 vur 5 vur 2 şəklində yazsaq. Üstə gəl 5-in kvadratı olmalıdır mı burada? Sonra üstə gəl y kvadratımız var. Sonra nə var? Üstə gəl 3y-imiz var. Və nə var? 3y üstə gəl nə yazmalıyıq? Burada 1,5-də 1,5-in kvadratı. Yəni 3-ü 2-yə bölsək 1,5 orada kvadrat şəklində yazmalıyıq. Üstə gəl 21-də və nə çıxmalıyıq? Tezdən 5 kvadratını çıxmalıyıq. Nə əlavə etdik? 5 kvadratı əlavə etdik. Bir də 1,5-in kvadratını əlavə etmişik. Biz bərabərdir 0 götürək. Burada x çıxılsın nəyin kvadratı olur? 5-in mötərizə kvadratı və üstə gəl y üstə gəl nəyin? 1,5-in nəyi? Mötərizə kvadratı. Və indi 21-dən biz çıxmalıyıq nəyi? 21-dən çıxsaq biz 5 kvadratına, yəni 25-i çıxsaq mənfi 4 olur. Mənfi 4 çıxılsın 1,5-in kvadratı 2,25. O da mənfi neçə edir? 6,25 olurmu? Da bərabər 0 yazırıq. Tezdən biz bunu yazsaq x çıxılsın 5-in kvadratı üstə gəl nə yazırıq? Y üstə gəl. Daha doğrusu bir y çıx yazaq. Bunu da mənfi 1,5 yazaq. Yəni mərkəz nöqtəsi tapanda. Bu da bərabərdir 6,25 sağa keçəndə. Bu da 2,5-in kvadratı olur. Yəni radiusumuz olur. Təpə nöqtələri olur bizdə. Daha doğrusu mərkəzin koordinatını, yəni çevrənin mərkəz nöqtələri olacaq. 5 ilə mənfi 1,5. 1,5 radiusumuz da olur 2,5-ə bərabər olan 1 ilə çevrə olacaq. İndi biz nə deyirik ki, absis oxu ilə kəsişmə nöqtələri arasındakı məsafəni tap deyir. Keçək. Mərkəzi budur, radiusu 2,5-dir. Tamam. Mərkəzi bu. Baxın, absis oxu ilə kəsişmə nöqtələrini tapanda nə edirdik? Biz y-i 0-a bərabərləşdirdik. Elə deyil. Y-i 0-a bərabərləşdiririk. Buradan birbaşa tapa bilərikmi görəsən? Birbaşa əslində tapmaq olardı. Lap olsun bunu da yazaq. Yazdıq. Oxu ilə, absis oxu ilə kəsişmə. Bunun bir dənə şeyini çəkək görək, necə alınır bunun. Şəkli necə olacaq? Təsviri. Koordinat sistemində. Mərkəzi 5 mənfi 1,5 olacaq. 5 burada, məsələn 5 buradadır. Mənfi 1,5 harada, məsələn buradadır da. Mənfi 1,5 götürsək burada. Mərkəzi buradadır. 2,5 də nədir bizdə? 2,5 də radiusdur. Radiusu 2,5 olarsa 2,5 buradan keçir nəsə belə bir şey olacaq da. Baxaq. Yəni belə bir şey olacaq. Mərkəzi belə bir şey. Burada kəsişir ikisində. Y2-miz nə olur? 0 olur da. Burada Y2 0 götürürük və hansı hala gəlir? X kvadratı çıxılsın 10x üstə gəlinə 21 halına düşür də. Bərabər 0. Burada y teriminə görə yazsaq da, yəni x1 üstə gəl. Yəni burada nə alınır? x1 üstə gəl. x2-miz müsbət 10 alınır. Hasil də nə olur? 21 olur da bizdə. 21. Yəni kəsişmə nöqtələr belə götürsək, kəsişmə nöqtələri 3 ilə 7 olacaq. Yəni 21. Hasili 21. Hasili baxın 21. Cəmi 10 ədədlər 3 ilə nədir? 7-dir. 3 ilə 7. Deyir ki, absis kəsişmə nöqtələri arasındakı məsafəni tap deyirsə, bura 3-dür onda. Burası 7. Məsafəni deyirsə bizə nə tapırıq? Yəni çıxacağıq. 7-dən çıxırıq nəyi? 3-ü çıxırıq və 4 olacaq. Birbaşa bunu tapa bilərdik ki, biz nə etdik? Yenə də çevrə tənliyi yazmış olduq. İtirdiyimiz bir şey yoxdur yəni. Belə. Keçək biz 52-ci suala. 52-ci sual. 52-ci suala.
Nöqtələrindən deyir, hansıları çevrənin daxilində yerləşir deyir. Çevrəsinin daxilində yerləşir. Daxilində yerləşməsi üçün bunu biz yazarıq, yəni çevrə tənliyi necə yazırıq? X çıxılsın 0-ın mötərizə kvadrat şəklində üstəgəl. Y çıxılsın 0-ın nəyi kvadrat şəklində? O da bərabərdir. Nə yazıram? 30 da yazırıq kökdə 30-un kvadrat şəklində. Nəyə görə? Çünki radius bilmədik də biz burada. Yəni bunun belə bir ki, qursaq biz. Şəkil üzərində, yəni koordinat sistemində qursaq. Necə alınır? Baxaq görək. Necə bir şey alınır? Ona baxaq. Y, burası X. 0, 0, yəni koordinat başlanğıcından keçən, yəni mərkəzi koordinat başlanğıcında olan radiusda kökdə 30 olan, yəni 5-dən biraz böyük, 6-dan kiçik. Yəni belə bir nədir? Nədir bu? Yəni çevrə olacaq. Belə bir çevrəmiz olacaq. Burası müsbət kökdə 30 olacaq. Burası da elə müsbət kökdə 30 olacaq. Kəsişmə nöqtələri. Buralar. Buralar mənfi kökdə 30 olacaq. Burası da mənfi kökdə 30 olar. Deməli bu belə. Bizə deyir 3-2 nöqtəsi harada yerləşər? 3 təbii ki, içində, yəni daxilində olacaq da bu. Burası 2-dir, elə. Burası 3-dür, yəni kiçikdir. Bu daxilində yerləşir. Çevrənin daxilində yerləşir. Hansılar A daxilində yerləşdi? B-miz mənfi 5, 1. Baxın, mənfi 5, 1 nöqtəsi. Mənfi 5 buraya yaxındır, 1 də bura. Bu da daxilində yerləşir, elə B-miz də. Görürsünüz. C-miz 7, 3. 7 artıq daxilində deyil. 7, 3 burada yerləşir, xaricində. 7 bundan böyükdür. Yəni hansılar yerləşdi? AB nöqtələri daxilində yerləşdi. Keçən yəni 3-cü suala. Çevrə tənliklərinə aid suallardır bunlar. Onun çevrəsinin radiusunu və mərkəzinin koordinatlarını tapın. Nə edirik? Biz tam kvadrata ayırmalıyıq. 12'si yazıram. 2 vurulsun, 5 vurulsun 2 şəklində və tam kvadrat olması üçün üstəgəl nə yazmalıyıq? 5'in kvadrat şəklində yazmalıyıq. Üstəgəl y kvadratı çıxılsın 2y, üstəgəl nə yazmalıyıq? Tam kvadrat olması üçün 1 olmalıdır. Yəni 1'in kvadratı da yaza bilərik buna. Yəni 2y əslində belə yazmaq olar da. 2 vurulsun, 1 vurulsun y, üstəgəl 1'in kvadratı. Ha? Bu da çıx 10 olduğu kimi saxlayırıq və nə əlavə etdik biz buna? 5 kvadratı ilə 1 kvadratına əlavə etdik. Cəm yəni 26 olub. Yəni 26'nın çıxmalıyıq və bərabərdir 0 yazmalıyıq. Burada burası nə olacaq? X üstəgəl 5'in mötərizə kvadratı və üstəgəl aşağısı olacaq necə? Y çıx 1'in mötərizə kvadratı olacaq və 10 ilə 26 sağ içində 36 olur. O da 6'nın kvadratı olur. Yəni mərkəzimiz olur. Burada yəni x çıx mənfi 5 şəklində götürsək, mənfi 5, x-in yerinə qoysaq 0 çevrilir, mənfi 5. Y-imiz də nədir? 1 qoysaq. Bu bizdə mərkəzin koordinatlarıdır. Radius da nədir? Radiusumuz da nədir? 6 olacaq. Yəni cavabımız bunlar. Mənfi 5, 1. Yerimiz də radiusumuz da nədir? 6'dır. Deməli bu qədər. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.